Yaz fəsli Azərbaycan təbiətində xüsusi rəngarənglik yaradır. Bu gözəllikləri ölkənin bütün bölgələrini əhatə edən milli parklarımızda da görmək mümkündür. Qərb bölgəsinə səyahət etsəniz, Kəpəz dağının ətəyində bir-birindən gözəl göllərin əhatəsində yerləşən Göygöl Milli Parkındakı füsünkar mənzərənin şahidi olacaqsınız. Şimalda və şimal-qərbdə Şahdağ Milli Parkının dağlıq və dağətəyi landşaftında xüsusi zövq yaradan göllər və dağ çiçəkləri diqqət çəkir. Şahdağın yaz mənzərəsi bu ərazinin yeni sakinləri olan zuburlarla da daha cəlb edici görünür. Azərbaycanın cənub hissəsinin ən gözəl təbiət abidəsi olan Hirkan Milli Parkı da yaşıl örtüyə bürünüb. Bu yaz Abşeron yarımadasında ən ucqar nöqtəsində Abşeron Milli Parkında da özünə məxsus gözəllik gətirib. Qırmızı, sarı təbiətin rəng yaxarı. Nə gəzəl. Altıağac Milli Parkının meşəlikləri və çəmənlikləri də yaz peyzajı ilə göz oxşayır. Ağgöl Milli Parkının düzən əraziləri lalələrlə qırmızı xalıya bənziyir. Bu mənzərə təbiətə daha da gözəllik qatıb. Xəzər dənizini sıx meşələrlə birləşdirən Azərbaycandakı yeganə ərazi olan Samur Yalama Milli Parkının da öz gözəlliyi var. Təbiətin oyanışı ölkənin ən böyük ornitoloji məkanı kimi tanınan Qızılağac Milli Parkında daha gözəl mənzərə yaradıb. Ceyranlar oylağı Muğan düzünün yaz gözəlliklərini Şirvan Milli Parkında axtarın.